Yeni doğmuş uşaqlarda, az yaşlı uşaqlarda bağırsaq tıxanıqlığı, bağırsaq keçməməzliyi deyilir. Bəzən də bağırsaq dolaşması niyə baş verir? Öncəliklə az yaşlı uşaqlarda bu hal baş verə bilir. Hansı ki, bağırsaq çox hərəkətli olduğuna görə invaginasiya dediyimiz bir haldır. Bağırsaq iç-içə girərək düyünlənir və nəticə etibarilə bağırsaq keçməməzliyi yaranır. Bağırsaqlar çox aktiv və hərəkətli olduğuna görə bunlar öz oxu ətrafında fırlana bilərək burulma da verə bilir ki, bunlar hansı ki, keçməməzlik və tıxanıqlığı yaradır və bəzən də hansı ki, az yaşlı uşaqlar başa düşmədiyindən hansı ki, bir əşyalarını, oyuncaqlarını udaraq o bağırsaqları deşə bilir, məsələn, maqnitlər uda bilirlər və yaxud keçməməzlik yarada bilir. Bəs yeni doğmuşlarda bağırsaq keçməməzliyi niyə yaranır? Yeni doğmuşlarda bağırsaq keçməməzliyi bu ana bətnindən yaranır. Var 12 barmaq bağırsaq keçməməzliyi, var nazik bağırsaq keçməməzliyi. Bunlar bağırsağın hissəvi olmaması, hansı ki, atreziya dediyimiz halda yaranır ki, və bu xəstəliklər doğular doğulmaz cərrahi müdaxilə olunaraq aradan qaldırılmalıdır. Az yaşlı uşaqlarda invaginasiya və bağırsaq dolaşmaları isə konservativ şəkildə də müalicə oluna bilər. Yəni invaginasiya hansı ki, konservativ yolla və yaxud hava müdaxiləsi ilə açıla bilir. Əgər açılmadığı halda o zaman cərrahi müdaxilə olunaraq aradan qaldırılır. Təşəkkür.